Başa Video təkrarını indi baxım mən. Mən gedirəm. Başqa Var, bir dənə videonun təkrarına baxım. Sürün gedəndən siz yolunuzdan qalın, nə də mən yolumdan qalım. Cərimə yazırsan, necə göstərməliyim? O nə danışırdı ki? Nəyi göstərməli deyilsən? Bəs sən məni saxlayanda yol patrul inspektor kimi qayıdıb deməməlisən. Sən mən bu şeyə görə saxlamışam. Nəyə deyirsən bəs onda göstərməməliyəm? Qırmızı keçirsən göstərməməliyəm. Nəyə göstərməməlisən? Yox, bir dənə gözü nəyə göstərməməlisən? göstərməliyəm burada. Niyə göstərməməlisən? Sənin vəzifə borcun nədir ki? Onda niyə Hə? saxlayırsan? Bir dənə sual, sənin vəzifə borcun nədir ki? İzah eləyirsən, deyirsən göstərməməliyəm. Bəs sən nətər saxlayırsan? Qayıt göstərməməlisən. Sonra yol patrolu nəyə yaradıblar ki? Elə gedəndə yoldan teşə kameraları çəkib göndərər də radarı. Hə. Hə? Təhlükəsiz kəmər taxmamısan məsələn. Təhlükə taxılıbdır. Məsələn deyil. Məsələn başqa uyğuna da görə danışaq. Hə. Video Aha. göstərməliyəm, təhlükəsiz kəmər. Əlbəttə sən sübutun olmalıdır. Sən durduq yerə gəl. Yox ki, orada Hə, da şəhər sübutun. qaydası. Nə şəhər qaydası? Şəhər dövlət yox olsun. Onda şəhər qaydasının özü mənə cərimə yazsın da. Sən onda cəriməni burada nə yazırsan? Yazmış. Aha. Burada davam edim.